Ya Allah, salam aleykum. Şəmkir maşın satışı 313 səhifənin daimi sakinləri, hər birinizi salamlayıram. Allah hər birinizə ruzu bərəkət yetirsin, halalından gözəl qazancınız bol olsun inşallah. Gördüyünüz kimi bu Qazel Şəmkirin Zəyəm qəsəbəsində yerləşir. Şəmkir, Gəncə, Tovuz, Qazax, Ağstafa zakazlar qəbul edir. İstəyir yük daşıma, istər digər. Kim əlaqə saxlamaq istəsə, şəxsin telefon nömrəsi orada qeyd olunur. 050 470 52 53. Əlaqə saxlasın, yüksək səviyyədə xidmət, zakazların qəbulu və əmanətin ünvana düzgün çatdırılması tam təhlükəsiz və zədəsiz. Kim bu xidmətdən yararlanmaq istəsə, qardaşın əlaqə nömrəsini bir daha deyirəm: 050 470 52 53. Diqqətinizə görə çox sağ olun, daim takipdə qalın. Kimə belə bir şeylər lazım olsa, maşın satışında və ya reklamında bizim səhifəyə müraciət eləyə bilər.